Cumhuriyetimizin il dönümü günlerini yaşayırıq. Bu günlerde gerçek bir cumhuriyet sevdalısı, değerli alim, şerefli insan ve vicdanlı vatandaş, değerli dostumuz Yadigar Türkeli'nin vefatının il dönümü günlerine tesadüf edilir. İyun ayının 6'sında 2021. ilde o şerefli insan, o değerli insan fani dünyaya elvida dedi. Onu sevenleri çok incitti bu haber. Məhz bu Cumhuriyet günlerinde sinemizde Rəsulzadənin imzası ile onun mezarını ziyaret etmeyi de özümüzə borc bildik. Yadigar Türkeli'nin doğulup boya başa çatdığı Bəydili kəndindəki məzarlıq. Yadigar Bey'in ətrafı şəhidlərle dolub. İstər 1. Qarabağ savaşında, istərsə də 44 günlük savaşda şəhid olanların məzarları var. Bax, məndən 5-10 metr kənarda da var. Təxminən bir 15 metr kənarda da var. Biraz kənarda da var o məzarlar. Bəlkə də bu Yadigar Türkiyə taleyidir ki, o da bir istiqlal mücahidiydi. O da Azərbaycanda haqqın, ədalətin uğrunda bir vətəndaş kimi mübarizə aparırdı. Bir də vətənin azadlığı üçün, ərazi bütövlüyü üçün şəhid olanlarla bir cərgədə yatır Yadigar Türkiyət. Və bugün biz dəyərli Natəvan xanımla Yadigar bəyin əziz bacısı ilə onun məzarını ziyarət etdik. Ruhuna dualar oxuduq. Ümid edirəm ki, nə qədər Azərbaycan var, nə qədər ki millətimiz yaşayır, Yadigar bəyin yeri hər zaman görünəcək və əlbəttə ki, onun yeri bizim üçün, onu sevənlər üçün, bütün cumhuriyet sevərlər üçün əbədi yaşardır. Nur içində yatsın. Bugün qardaşımın il dönümü ərəfəsidir. 5-6 gündən sonra bir il tamam olur artıq. Yadigar Türkel bizlərlə deyil, tək doğmalarınla, əqrabası ilə yox, onu sevənlərlə deyil. Mən bugün tək qardaşımı ziyarətə gəlməmişəm. O mənim ən yaxın dostum idi, sirdaşım idi. Yadigarla biz eyni fikirləri paylaşmağı bacaran bacı qardaşıydıq. Baxmayaraq aramızda yaş fərqi çox böyükdür. Belə baxanda mən onun övladı yaşına düşürdüm. 22 yaş aramızda fərq var. Amma bu qədər yaş fərqinə baxmayaraq biz eyni fikirdə, eyni düşüncədə çox rahat söhbət edə bilirdik. Və mən belə düşünürəm ki, elə bir övlad valideyn qədər biz yaxınıydıq. Üzdür, biz atamızdan, babamızdan almışdıq bu tərbiyəni. Mən də Yadigarın yanında böyüdüm. Çünki çox uşaqlığım keçdi Yadigarla bərabər. Çox uzun illər. Digər bacı qardaşla fərqli olaraq bizim o bacı qardaş kimi də münasibətlər biraz fərqli yarandı, fərqli formalaşdı. Bir adi stat gətirəcəm. Mən balaca idim, ardasa bir 10-12 yaşım olardı. Yadigarın kitabxanasına baxırdım, kitab oxuyurdum. Yəni indiki uşaqlardan fərqli olaraq o vaxt uşaqlar daha çox mütalə edirdi. Mən onun kitablarının arasında bir açıq məktub gördüm. Oxudum. Onu evimizə gəldim, anama dedim, mama deyirdik. Ay mama, bəs belə bir şey gördüm. O da papama dedi ki, sənin verdiyin tərbiyə mənim uşaqlarımı çətinə salacaq filan. Atam belə məğrur şəkildə baxdı. Dedi ki, əgər mənim oğlumdursa, o çətində olmaz. O nə edəcəyini gözəl bilir. Düzdür, bu tərbiyə bizdə atadan, anadan gəlmişdi. Bu dürüstlük, bu həqiqət, həqiqəti görmə. Çünki atamız bu dövlətin qurucuları olan Böyük Məmməd Əminlə silahdaş olmuşdu. Və Yadigar o yolun
belediye hesabına anama yadigar kalmıştı. Yadigar 7 yaşına kadar atasız büyüyüp. Çünkü atamız Stalin rejiminin kurbanı olmuştu. 35 yıl hapsolunmuştu. Atamız geri geleceğine ümitsiz olup ve etrafındaki akrabası da düşünüp ki artık gelmeyecek sahibeli. Ona göre Yadigar'a Yadigar adım veripler. Atamızdan sonra bizim ant yerimiz Yadigar idi. Yani Yadigar canı bizim en şerefli andımız idi. Hayatta hiç vaxt səhv etmedi Yadigar. Hiç vaxt. Ne bir insan kimi, ne bir həkim kimi, ne bir müəllim kimi, ne bir alim kimi biz Yadigar'ın səhvini görmedik. Doğmalarına çok bağlıydı, atasına, anasına çok bağlıydı. Dünyadan gitmemişten 27 sentyabrda atamızın 100 illiydi, müharibə başlayan günü. Müharibənin başlandığını Yadigar eşitdi, yani hamımız bir yerdeydik. Onun sevincini mən bugün de, yani bir ömür onu da bilmərəm, çünkü bu adamın müharibiyə sevincinin səbəbi o idi ki, torpaqlar işğaldan azad olunacaq. Artıq biz bu addıma attıq. Və burada ondan biraz əvvəl, yəni dünyadan keçməmişdən 8-9 ay əvvəl, bax bu durduğum yerdə dedi ki, məni burada dəfn edərsiz, anamın yanında. Sanki bilirdi. Yadigar dövlətə, dövlətçiliyə bütün həyatını vermiş insan idi. Onun sevgisini çoxlarından bəlkə də daha çox mən bilirəm. Çünki mən onunla dost idim. Bizim fikirlərimiz də eyni idi. Düşüncələrimiz də Değerli Yadigar Türkeli'nin doğulup boya başa çattığı həyətliyik. Belki de bu həyətdə mən bir neçə dəfə gelmişim. Təəssüflər olsun ki, Yadigar Bey'in dəfn mərasimində geldim. Ama çok istedim ki, farklı şekilde gelək. Dəfələrlə demişdi ki, ata yurdumuzda görüşək. Ama sağlığında qismət olmadı. Ama xatirəsi var, çok əzizdi. Elə əziz qardaşı Rafiq Bey'lə, indi bu həyətdə o yaşayır. Rafiq Bey'lə və dəyərli bacısı Natəvən xanımla bərabərik. Ruhu şad olsun Rafiq Bey. Mən istəyərdim ki, elə qardaşınız haqqında bir neçə kəlmə siz də deyəsiniz. Sağ olun Rüfət müəllim, Rüfət bəy. Sizə təşəkkür edirəm. Siz bu günləri bu gözəl sözləri dediniz mənim qardaşım haqqında. Mənim qardaşım həm dəyərli ziyalı, həm gözəl alim, dəyərli qardaş, dəyərli vətənpərvər bir oğul idi. O yaşadığı müddətdə həmişə bu dövlətçilik daha həmişə yüksəkdə tutar, dövlət həmişə necə deyim ki ona, həmişə çalışardı ki, vətənpərvərliyi gənclər arasında tətbiq etsin. Mən qardaş olaraq sevinirəm. Sevinirəm ona ki, ona görə ki, qardaşım yaşadığı müddətdə həmişə dəyərli bir insan oldu. Vətənə layiqli oğul oldu. Allah rəhmət eləsin. Sağ olsun Rüfət bəy də bu günləri təşrif buyurub.
bizim evimizə, bizim evimizə. Bir neçə gündən sonra qardaşımın il dönümüdür. Ruh şad olsun. Sağ olun, sağ olun. Yadigar Türkiyə sorağı ilə Biləsuvarın çox dəyərli ziyalılarından olan hörmətli Rəhim müəllimin qapısına gəlib çatdıq. Rəhim müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Siz də xoş gəlmisiniz. Çox sağ olun. Rəhim müəllim Yadigar Türkiyənin uşaqlı dostlarındandır. Yəni, yaşca Yadigar bəydən böyük olsa da o dönəmi çox gözəl xatırlayır. Bir də Rəhim müəllimin dilindən Yadigar Türkiyəli eşidək. Yadigar Türkiyəli elimizin, obamızın, kəndimizin tanınmış, öz istedadı ilə, savadı ilə, biliyi ilə tanınmış bir aqsaqqalımız, aqsaqqal idi. Mən çox fəxr edirəm ki, biz bir yerdə böyümüşük, günlərimiz bir yerdə keçib, uşaqlıq dövrümüz bir yerdə keçib. Yadigar Türkiyəli uşaqlığından həmişə yüksəlməyə can atan, irəliyə can atan, yenilgə can atan bir uşaq olub, bir şəxs olub. Məktəbdə həmişə müəllimlər də təəccübləndirərdi ki, yenilikçi kimi çıxış eləyərdi. Tədbirlər keçirdərdik. Tədbirlərdə həmişə yeni fikirlərlə, yeni hərəkətlərlə özünü göstərərdi. Məktəbdə nümunə idi. Yadigar Türkiyəlin bir iddialı idi, prinsipial bir adam idi. Öz istədiyini həyata keçirmək arzusu onda çox güclü idi. Mən bir adi bir misal deyim, ali məktəbə daxil olanda neft kimya institutuna daxil oldu, Azərbaycan neft kimya institutuna. Kəndimizdə maraqlı bir aqsaqqal vardı, bizə gəldi Bakıda dəyməyə. Bakıda gəldi dəyməyə, bizim hamımızı dedi, hə, sən müəllim olacaqsan, sən həkim olacaqsan, Yadigara gələndə dedi ki, sən neftçi olacaqsan, nə mara düşəcəksən haralara, filanlara. Tənqid elədi, o da uşaq yaşı idi, birdən hissləndi, mən necə yəni, mən bunlar məni bəyənmirlər, mənim ixtisasım, mən də həkim olacaq. Təsəvvür eləyin ki, o üniversitə bıraxdı, ikinci medüniversitə girdi və həkimliyə qəbul oldu. O vaxt həkimliyə ilə indi də qəbul olmaq çox çətin idi. Tibb üniversitəsinə daxil olmaq çox çətin idi. Amma Yadigar özündə o zadı tapdı, iradəni tapdı, gücü tapdı və ikinci dəfə getdi, imtihan verdi. Demək o, diş həkimliyinə, stomatologiya deyirik də, fakültəsinə daxil oldu. Və gözəl diş həkim kimi də gəldi bizim rayonumuza. Rayonda fərqləndi, tanındı el arasında, xalq arasında. Amma onu deyim, Yadigar diş həkimliyindən kifayətlənmirdi. O enerjili adam idi. Nəsə istəyirdi bir şey eləsin, yaratsın. Üniversitə oxuyanda boksla məşğul olmuşdu. İdman ustalığına namizət, idman ustası idi, namizətini yerinə yetirmişdi. Gəldi burada könüllü, pulsuz, öz fəaliyyəti ilə, öz istəyi ilə. Məktəbin, burada Şal Qurbanov adında bir orta məktəb var. Orada bir otaq götürdü, boksçu yetişdirdi. Onu yetişdirdi boksçular, boksçu uşaq. Azərbaycanda Azərbaycan çempionu oldu. Və bunun fərəlindən rayon qəzeti yazdı, rayonda yazdılar. Bir tibb işçisi, diş həkimi könüllü olaraq idmançı yetişdirir. Bu da cavan idi, gənc idi. Həvəsləndim, gəldi rayon icra komitəsinə. Bilmirəm, Natəvan bunları, bacısı bunları bilir, bilmir. Gəldi oraya ki, mən belə bir işlə fəaliyyətlə məşğul olmuşam, amma bizim çətinliklərimiz var, Respublika çempionu yaratmışam. Nə istəyirsən, sual elədilər. Biz istəyirik ki, bir yaxşı otaq olsun, orada bir soyunma geyimli otaq olsun, şərait yaransın, yarışdan çıxandan sonra. Baxıb, Cahan İbrahimov idi, rayon icra komitəsinin sədri. Baxıb, sən həkim deyilsən, deyib. Güd həkimliyi görə də. Sən nə işin var, bu boksun oflanı? Cəma durdu. Pul qazanır, diş həkimlə filan eləyirsən, gedibsən orada vaxtı keçirirsən. Bizim də başımız ağrıdırsan ki, bizə otaq düzəldi, filan düzəldi. Yadigar baxıb ona, deyib, mən elə bildim ki, bu boyda rayon icra komitəsinin sədrisi, mən bir intellektual, savadlı, ağıllı bir adamın yanına gəlmişim. Mən nə bilim ki, belə köpüd mənası olmasa, bunu ağır bir söz deyib, çıxıb, sən nə danışırsan, çıxıb, Yadigar oradan çıxdı. Çıxdı, getdir, düz də işləmədi, getdi Bakıya. Yəni, mən onun prinsipiyalığından deyirəm. O Bakıda həm diş həkimi işləyirdi, həm idman sahəsində böyük nüfuz qazanmışdı.
Bundan beraber bir yadigar yazılar yazır, çap elətdirir qəzetlərdə, jurnallarda. Çap elətdirir və yadigar aspiranturaya daxil oldu. Fəlsəfə üstünün aspiranturasına daxil oldu. Və orada elmi namizədliyini, sonra doktor üstündən fəal edir. Kitablar da var, mən də yaxşı kitablar yazdım. Tanındı, tanınmış bir alim oldum. Ağarı Şürov vardı, o da bizim yerdiydi, o da filosofdu. Onunla bir yerdə qəlbi ictimaiyyətlə də görüşürdü, kəndlə də görüşürdüm, kənd cəmaati ilə də görüşürdü, çıxışlar eləyirdim. Mən dedim, bu xarakterində bunu uşaqlıqdan bunda yeniliyə can atmaq, enerjili idi, öz enerjisini, gücünü, savadını göstərmək idi. Biz onu çox sevirdik, Allah rəhmət eləsin, aramızdan çox əfsus ki, biraz tez getdi. Mənim uşaq, yenə də deyirəm, biz bir həyətdə, bir evdə böyümüşük. Keçmişdə atası müharibə iştirakçısı olub, müharibədən gələndən sonra bir qədər represiyaya məruz qaldı. Onda yadigar anası mən bibimdir, bibi deyirəm mən həmişə. Biz gözümüzü açmışıq, bibi görmüşük, bir həyətdə böyümüşük. Uşaqlıqdan həmişə yenilməz olub, irəliyə doğru can atıb və o son nisbə doktor adını alınqız. Baxın, bir şəxsiyyət deyir ki, onda şəxsiyyət olur ki, eyni zamanda, eyni məkanda bir neçə işin öhdəsindən gələ bilir, onları icra elə bilir və cəmiyyətdə özünü tanıda bilir. Diş həkimi idi, istedadlı diş həkimi. İdman ustası adına layiq boksçu idi. Sonra Boks İdman Federasiyasında hakim idi, boks yarışlarının hakimini görürdü. Və nəhayət filosofdu, yazılar yazır, çıxışlar eləyir, müzakirələrə qoşulurdum. Müzakirələr qoşurdu və mən şəhərdə olanda da tez-tez görüşürdük. Son vaxtlar Məhsul İdman stadionu var ya Bakıda, oraya yaxın olurdum. Gedəndə bir də zəngləşirdik, mənə dedi, gəl orada gəzək, bir yerdən bir şey fırlanırdı. Valla mən onun ölümünü işitəndə heç cürə inana bilmədim. Heç cürə ağlımı sıxışdıra bilmədim. Axırıncı dəfə məndən təxminən bir iki ay olardı belə qabaq. Bir yerdə görüşmüşük, Məhsul İdman stadionunda bir yerdə, mən, qardaşım, bir də yadigar, bir yerdə gəzmişik. Belə bir, çox belə ağlasınmaz oldu, təsirləndim. Siz də mənim yadıma saldınız, o bizim köhnə dövrləri, köhnə yaşın. İstedadlı alimimiz idi, istedadlı idmançımız idi, idman şərəfini qoruyandı və istedadlı diş həkimimiz idi. Allah rəhmət eləsin. Yadigar Türkiyə sorağı ilə gəlib onun dostu, tanınmış hərəkatçı, araşdırmaçı Ənvər Əliyevi tapdı. Ənvər bəy, xoş gördük. Xoş gördük, xoş gəlmişsiniz. Sağ olun, var olun. Bilirəm, Yadigar bəy haqqında keçmiş zamanda danışmaq sizin üçün də ağırdır. Çatındır, bəli. Amma yəqin ki, bizim izləyicilər üçün sizin dilinizdən Yadigar bəy haqqında danışmaq da xüsusilə maraqlı olacaq, önəmli olacaq. Buyurun, sizə eşidək. Əlbəttə, bəli, yadigar haqqında keçmiş zamanda danışmaq çətindir. Ancaq o elə bir gözəl dost, elə bir gözəl alim, ziyarlı, vətənpərvər oğlu idi ki, onun haqqında danışmaq doğrudan da insana fəxarət gətirir. İqtisadçı o həkim idi, gözəl həkim idi. Dəfələrlə yaxın dostlarımızı müalicə edirdi, təmənnasız, olduqca ustalıqla. Ancaq Azərbaycanın həyatında baş verən siyasi təlatümlər bir çoxları kimi onu da öz doğma sənətindən, rahat həyatından ayırıb təlatümə qoşdu. Yadigar 88-ci il, 1988-ci il hərəkatında yaxından iştirak eləmiş, onun bütün əziyyətini, çətinliyini görən yoldaşları idi. Yəni o siyasi qazanda bişmiş o evlatlardan idi, Azərbaycan evlatlarından idi. Sonradan o bir sıra deməli, yoldaşlar kimi müəyyən bir hissəmiz elmə getdik. Yadigar da bir müddət fəlsəfənin üstündə işlədi. Elmlər doktorluğu müdafiə elədi, çox gözəl bir sahə üzrə, fəlsəfə üzrə və təkcə onunla da, həm də o çox gözəl idmançı idi, onu da deyim sizə, çox gözəl idi. Bir sözlə, Allah Teala ona çox gözəl bir xarakter, bir qabiliyyət vermişdi ki, hansı sahədə olsa o, əlbəttə ki, çox böyük müvəffəqiyyətlər qazana bilirdi. Əvvəlcə onun mən ədəbi yaradıcılığı haqqında deyim bir kəlmə. O,
Cumhuriyet hakkında bizim çok söhbətlerimiz olurdu. Bir yerde vaxtıyla çok qadağan olunmuş bir hərəkatı, bir dövləti, bir belə deyək, siyasi, Azərbaycan səmasının siyasi ulduzları haqqında bizim söhbətlərimiz doğrudan da alınırdı hər bir çoxları kimi. Və biz çalışırdıq ki, əlimizdən gələni gizli və legal və ya qeyri-legal şəkildə təqdim eləyək. Görək, Azərbaycan xalqı uzun illər ərzində qapalı qalmış bu mövzuya daha yaxın olsun. Bilsin ki, onun keçmişi, həqiqətən qururu keçmişi nədən ibarət olur. Bu xüsusda mənim bir gizli kitabım da çıxdı, xaricdə yayılmaq şərtiyinə, 8-ci ildə Yadigar ona çox gözəl rəğbətlə yanaşmışdı. Sonradan Yadigar Cumhuriyyətin deməli, rəhbərləri haqqında çox danışırdı. O qərara gəldi ki, əsas deməli, Öndər Rəsulzadə haqqındakı, onun əsərləri haqqındakı olan deməli, Azərbaycanda çap olunmayan əsərləri haqqında, qiymətli əsərləri, istər siyasi, istər ədəbi əsərləri, tarixi əsərləri haqqında araşdırmalar aparsın. Məlum oldu ki, onların çoxları Türkiyədədir və o çox çətinliklə də olsa bu əsərlərin tapıb ərəsiyə gətirmək haqqında fikirləşir. Bəli, o Ulu Öndər Məhəmməd Əmir Rəsulzadənin əsərlərinin tərcüməsi, çap olunması sahəsində Azərbaycanın ən fədakar oğullarından biri kimi onun bütün demək olar ki əsərlərin 12-ə qədər onun və bir də bir ədəddə Topçubaşovun əsərini çap elədi. Əsərləri çap eləmək təkcə sözdən ibarət deyil, bildiyiniz kimi onları gətirmək, bəzilərin tərcümə eləmək, bəzilərin hətta rus dilində çap eləmək, öz dilimizlə bərabər, bəzilərin araşdırıb çox çətinliklə də olsa, belə deyək də, o ərsiyə gətirmək elə belə də asan deyildi. Mən yadıma düşür o, Məhəmməd Əmir Rəsulzadənin 1937-50 ömrünün sonuna qədər işlədiyi nəhəng bir monoqrafiyanın, nəhəng bir elmi əsərin üzərində nə qədər həssaslıqla işləyirdi. Bu əsər, deməli, nizam özünüz bilirsiniz ki, fars dilində yazmışdı əsərin, bilim əsərlərinin və onu tərcümə eləmək, universitetin bir çox müəllimləri ilə, xüsusən ərəb dilli, fars dilli müəllimləri ilə, şərqşünaslıq fakültəsinin müəllimləri ilə birlikdə olduqca gözəl bir əsər ortaya çıxartmışdı və nəfis bir poliqrafiya ilə Azərbaycan şairi Nizami əsəri ortaya qoyulmuşdu. Həqiqətən o əsər kitabı hər dəfə mən oxuyanda və başqalarına deyəndə dəfələrlə oradakı olan yeniliklərə, oradakı olan olduqca gözəl tədqiqat işlərinə vurğun olmamaq olmur. Mən yadıma düşür, onun evinin yaxınlığında bir, belə deyək də, xeyirşər yeri var idi. Orada da onun görüşünü keçirdik, təqdimatını keçirdik. Olduqca gözəl təqdimat oldu. Bütün yoldaşlar, belə deyək də, Məhəmməd Əmin sevərlərin böyük bir dəstəsi orada iştirak elədi, öz sözümüzü dedik və bu bizim üçün doğrudan da bir inqilabi bir, belə deyək, yaddaş oldu. 2008-ci il may ayının 22-ci idi həmin gün. Cumhuriyyətin dönümünə az qalırdı. Bununla bərabər Yadigar bəy onun bir çox əsərlərin, dediyim kimi 12-dən qədər əsərin çap elədi. Axırıncı əsəri rus dilində, Azərbaycan dilində olmuş əsəri rus dilində tərcümə eləmiş şəkildə çap elədi. Bununla bərabər o dediyim kimi böyük idmançı idi, çox böyük nailiyyətləri vardı, ağır atletika ilə məşğul olurdu. Beynəlxalq dərəcəli bu sahədə hakim idi. Axırıncı kitabı da elə bu sahəyə həsr olundu. Azərbaycanın görkəmli deməli, futbol hakimi, futbol hakimi olan Eldar Əzimzadə, Tofiq Bəhramov haqqında və eləcə də görkəmli futbol ustası Ələkbər Məmmədov haqqında yazısı çıxdı onun kitabı. Axırda da Nizami Gəncəvidən yaddan çıxmış bəzi hissələr, əldə olunmuş, yenə əldə olunmuş bəzi hissələri də ona əldə eləməklə çox gözəl bir seçim də qoymuşdu, kitabına adı qoymuşdu ki, Üç Ulduz Bir Günəş. Təbii ki, orada Nizami tutulurdu günəş kimi də oradan da Azərbaycan ədəbiyyatının günəşi olan Nizami haqqında onun xüsusi tədqiqatları var idi. Yazıyar Türkiyə həyatdan çox yaşaya bilərdi. O təəssüf ki, çox cavan getdi, hamımıza çox pis təsir elədi ki, onu itirdik. Azərbaycanda yadigar sevərlərin sayı çoxdur.
Mən arzu edirəm ki, biz həmişə onu hər dəfə yad eləyək, hər dəfə onun ad günündə onu yad eləməklə bərabər onun yardığı əsərlərin təqdimatını keçirdək və onun fədakar, belə deyək, heç qiymət, çox böyük qiymətli əməyin qeyd eləyək, onu yada salaq və mənə elə gəlir ki, nə qədər ki, Azərbaycan ədəbiyyatındakı onun ədəbiyyat külliyyatı, Məmməd Əmin külliyyatının nəşri onun üçün tarixi bir əsərlər kimi həmişə yadda qalmağına da kömək, müəyyən kömək olacaqdır. Yadigar bəy, Aydın Balayev, Nəsib Nəsibli, Cəmil Həsənli, Nəsiman Yaqublu kimi Cümhuriyyət araşdırmaçılarından olan bir aydın idi. Yəni, təpədən dırnağa Cümhuriyyət ideallarına bağlı Rəsulzadənin, Əli Mərdan bəy Topçubaşovun fikirlərini davam etdirən və o fikirlərin yayılmasında çox ciddi xidmətləri olan bir ziyalı idi. Demək olar ki, Cümhuriyyət idealları ilə nəfəs alırdı və çalışırdı ki, Cümhuriyyət xadimlərinin, Cümhuriyyət qurucularının əsərlərini də çap eləsin, yaysın. Əli Mərdan bəy Topçubaşovun Azərbaycan Momirandumu əsərini, sonra Rəsulzadənin Azərbaycan şairi Nizami əsərini, Panturanizm əsərini xatırlayıram ki, çap elədi. Onları çap eləyərkən o əsərləri onun redaktəsini Faiq Ələkbərli və mənimlə bərabər edirdi. Yəni, üçümüz bir yerdə oxuyurduq, hərf səhvlərini düzəldirdik və həm də o oradakı fikirlər üzərində müzakirələr aparırdıq. İnstitutda, fəlsəfə institutunda çalışdığı dönəmdə ancaq mən onu tanıdığım gündən mən gördüm ki, o Cümhuriyyət dönəmini araşdırır və dəyərli də araşdırmaları var idi, dəyərli alim idi. Azərbaycan şairi Nizami əsərinə Rəsulzadənin nə qədər şərh və ön söz yazmışdı, orada öz mövqeyini sərgiləmişdi. Yadigar Türkiyev koronadan dünyasını dəyişdi, yəni fiziki baxımdan Yadigar Türkiyev koronadan dünyasını dəyişdi, amma Yadigar Türkiyevi mənən öldürməyə çalışdılar. Yadigar Türkiyevi fəlsəfə institutunda işdən çıxartdılar, məhkəmələrə saldılar. Bir ziyalını ki, onun ömrü günü kitab və yazı arxasında keçməli idi. Yadigar Türkiyev ömrünün sonlarına yaxın məhkəmələrə düşdü, şərləndi, işdən çıxarıldı. İşdən çıxarılma səbəbi bu hakimiyyətə qarşı mübarizə demeyeyim, Yadigar Türkiyevin partiyası yox idi. Yadigar Türkiyev siyasi hakimiyyət uğrunda mübarizə də aparmırdı. Sadəcə olaraq dövlət siyasətinin cümhuriyyət ideallarına uyğun aparılmasına çağırışlar edirdi. Belə bir aydını məhv etdilər. Yadigar Türkiyev mənən artıq məhv olmuşdu. Mənə işsiz qaldı, tənhalaşdı, yalnızlaşdı. Mənən Yadigar Türkiyevi məhv etdilər və koronada, pandemiyada onu fiziki cəhətdən aramızdan apardı. Çox dəyərli bir vətənpərvəri, çox əxlaqlı, səviyyəli, vətənpərvər, milliyyətçi, mühafizəkar bir türk aydını itirdik. Allah Yadigar bəyə rəhmət eləsin, amma bir cümhuriyyət aydını və araşdırmacısı aramızdan getdi. Çox acı bir şəkildə getdi. Heyf Yadigar Türkiyevdən, heyf Dilavər Əzimlidən. Allah hər ikisinə rəhmət eləsin. Azərbaycan ictimaiyyətinin Yadigar Türkiyev kimi tanıdığı Əzizov Yadigar Sahibəli oğlu 1951-ci il aprelin 28-də Puşkin, indiki Biləsuvar rayonunda anadan olmuşdur. Ümumi orta təhsilini rayondakı 3 saylı məktəbdə almış, tam orta təhsili isə Nizami Gəncəvi adına 1 saylı məktəbdə bitirmişdir. Əla qiymətlərlə məktəbi bitirən Yadigar elə həmin il Azərbaycan Neft Kimya İnstitutuna daxil olur. Bir il orada oxuduqdan sonra isə növbəti il Azərbaycan Tibb İnstitutuna daxil olaraq orada həkimlik ixtisasına yiyələnir. Gənc həkim kimi ilk əmək fəaliyyətini isə elə doğulduğu rayonun mərkəzi xəstəxanasında stomatoloq cərrah kimi başlayır. Qısa zamandan sonra müxtəlif illərdə Bakı şəhər Yasamal rayonu 20 saylı və 6 saylı şəhər poliklinikasında həkim kimi fəaliyyətini davam etdirir. Yadigar bəy ali təhsil aldığı illərdən başlayaraq peşəkar idmanla məşğul olmuş, idman ustası və həkim kimi də ölkənin idman ictimaiyyətində böyük hörmət qazanmışdır. Uzun illər ərzində saysız yarışların iştirakçısı, qalibi və hakimi kimi də səmərəli fəaliyyəti olmuşdur. Yadigar Türkiyev bir insan həyatına bir neçə peşəni sığdıran nadir şəxsiyyətlərdən olub. Özünün də etiraf etdiyi kimi, onun düşüncələri
həkimlik və peşəkar idmanla məhdud olmadığı üçün illər sonra fəlsəfəni seçir. Hələ 1994-cü ildə həkim işləyərkən fəlsəfə elmləri namizədi alimi dərəcəsi alır. Yadigar bəy 1999-cu ilin il ayından Kooperasiya Universitetinin fəlsəfə və politologiya kafedrasında baş müəllim vəzifəsində çalışmış, 2003-cü ildə dosent kimi vəzifəsindən öz xahişi ilə azad edilmişdir. 2003-cü ilin mart ayından Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə və Siyasi Hüquqi Tədqiqatlar İnstitutunun Millətlər Arası Sosial-Siyasi Proseslər və Münasibətlər Şöbəsinə böyük elmi işçi vəzifəsinə təyin edilir. Yadigar Türkel 2009-cu ildən Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə, Sosiologiya və Hüquq İnstitutu adlandırılan həmin elm ocağında 2016-cı ilin fevralına dək çalışır. 2015-ci ildə isə fəlsəfə üzrə elmlər doktoru elmi dərəcəsi alır. Bütün elmi fəaliyyətini milli mənəvi dəyərlərin təbliği və gənc nəslə aşılanmasına həsr edən alim, həmin müddət ərzində dərin fəlsəfi, siyasi və ideoloji məzmunda demokratik cəmiyyətin milli mənəvi problemləri, dünyanın mahiyyəti və dərki haqqında, Azərbaycan və azərbaycançılıq, Nizami Gəncəvinin dini ideoloji siyasi baxışları, eləcə də bir neçə sözcük və dərslik proqramları ilə yanaşı 15 kitaba, 80-dən artıq məqaliyə imza ataraq Azərbaycan fəlsəfə fikrinə böyük töhfə verir. Onun son illər Azərbaycan Xalq Cumhuriyyətinin banisi Məhəmməd Əmir Rəsulzadənin Azərbaycan Cumhuriyyəti, İran Türkləri, Panturanizm Qafqaz Sorunu, Milli Birlik, Azərbaycan şairi Nizami əsərləri daxil 8, eləcə də Azərbaycan parlamentinin sədri olmuş Əlmardan bəy Topçubaşının Azərbaycan Respublikasının yaradılması əsərini tərtib edərək kitab şəklində çap etdirməsi isə Azərbaycanda dövlətçilik düşüncəsinə əvəzsiz xidmətlər sayılırlar. Cəsarətli alim, vicdanlı vətəndaş, qayğıkeş ailə başçısı olan Yadigar Türkel 6 iyun 2021-ci ildə amansız COVID-19 virusundan dünyasını dəyişdi. Təsadüfi deyil ki, 39 il öncə məhz həmin tarixdə də ailə həyatı qurmuşdu. Yadigar Türkel hələ elmimizdə daha çox qazandıra bilərdi. Təəssüf ki, amansız ölüm buna imkan vermədi. Əlbəttə ki, xatirəsi onu tanıyanlar üçün hər zaman əziz qalacaqdır.